Birləşmiş Millətlər Təşkilatının Azərbaycandakı nümayəndəliyi və Azərbaycan Respublikasının Ailə, Qadın və Uşaq Problemləri üzrə Dövlət Komitəsi ənənəvi gender əsaslı zorakılığa qarşı 16 günlük fəallıq kampaniyasına başlayıblar. Kampaniyanın açılış konfransında dövlət qurumları, xarici diplomatik missiyalar və vətəndaş cəmiyyəti təşkilatlarının nümayəndələri iştirak ediblər. Ailə, Qadın və Uşaq Problemləri üzrə Dövlət Komitəsinin sədri Hicran Hüseynova deyib ki, qadınlara qarşı hər bir zorakılıq halı, o cümlədən mənşə zorakılığı hallarının cəmiyyət tərəfindən həmişə mənfi qarşılanmasına baxmayaraq, dünyanın bir çox ölkələrində olduğu kimi qadınlara qarşı zorakılıq hələ də mövcuddur. O bildirib ki, hər bir zorakılıq əməli, o cümlədən mənşə zorakılığı, qadınların hüquqlarının ciddi pozuntusu hesab edilməli və təsirli məsuliyyətə səbəb olmalıdır. Öz növbəsində BMT-nin Azərbaycandakı rezident əlaqələndiricisi Qulam İsaqzayı çıxışında qeyd edib ki, statistikaya əsasən Azərbaycanda qadınların təhsil, səhiyyə və sosial müdafiə sektorlarında çoxluq təşkil etməyinə baxmayaraq, onların hazırda azlıq təşkil etdikləri sahələr də daxil olmaqla rəhbər vəzifələrdə çalışmaları üçün səlahiyyətləndirmə prosesini intensivləşdirmək vacibdir. Tədbirdə çıxış edən Konstitusiya Məhkəməsinin hakimi Ceyhun Qaracayev isə bildirib ki, Azərbaycan qanunvericiliyində qısa müddətli və uzun müddətli mühafizə orderləri öz təminatını tapıb, ancaq onların tətbiqi mexanizmi təkmilləşdirilməlidir. Gender əsaslı zorakılığa qarşı 16 günlük fəallıq hər il 25 noyabr qadınlara qarşı zorakılıqla beynəlxalq mübarizə günü 10 dekabr tarixləri arasında keçirilən beynəlxalq kampaniyadır və gender əsaslı zorakılığın insan hüquqları pozuntusu olduğunu vurğulayır. Bütün dünyada fərdi şəxslər və təşkilatlar 16 günlük kampaniya kimi geniş şəkildə tanınan bu tədbir vasitəsilə hamını qadınlara və qızlara qarşı zorakılığın qarşısını almağa və aradan qaldırmağa çağırır.